Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən ölkənin digər bölgələri üzrə mart ayının pensiyalarının, eləcə də qulluq stajına görə əlavələr alan pensiyaçıların pensiyalarının martın 15-də ödənilməsi nəzərdə tutulur. Nazirlikdən Qafqaz İnfo xəbər saytına bildirilib ki, Novruz bayramı ilə əlaqədar olaraq mart ayının müavinət, təqaüd və ünvanlı dövlət sosial yardımlarının da qrafikdən əvvəl, yəni martın 17-sində ödənilməsi planlaşdırılır. Bu məqsədlə Dövlət Sosial Müdafiə Fondu müvafiq maliyyələşdirmənin təmin edilməsi istiqamətində müvafiq işlər aparır. Məlumat üçün xatırladaq ki, Bakı, Sumqayıt və Abşeron üzrə pensiyalar mart ayının 7-sində ödənilib.